Hər vaxtınız xeyir olsun əziz izləyicilərim. Necəsiniz? Yeni vloguma xoş gəldiniz. Əgər kanalıma abunə deyilsinizsə, abunə olub mənə dəstək olsanız çox sevinərəm. Bugün şkafım bu polkasın. Mən sərgiyə salmaq istəyirəm. Əslində hər şey təmizdir. Sadəcə yeni qapaqları almışam. Ah rənginə güclə bunları brozmerdə tapmışam. Bunları yudum qurutdum. Çünki bəziləri çox köhnədir, pis haldadır. Və bəziləri də qapaqsızdır. Biraz artıq aldım ki, birdən yenə bu bankadan bizdə olar. Və kokos truşkası aldım, küncüt aldım, çörək otu aldım. Yeni bankalara dolduracağım. Və bunların üstünə yapışqan adları getirdim, çıxartdım. Onları da bugün sizinlə birlikdə yapışdırırıq. Görək necə alınacaq. Yürəyimcə olacaq, yoxsa yox. Kokosdur, küncüttür, çörək otudur. Bunları rezisini olandan, mənim üçün çox şey rezisini olandan daha ucuz çıxır. Bunun içində daha çox idi. 1 manata almışam. Amma adi upakovkada bir damcıdır. 1 manata satırlar. Yəni, heç sərf eləmir, amma belə çoxdur və bol istifadə etmək olar. Və belə yapışqanları pis atlatmışam. Özü də tam başqa cür istəyirdim. İstəyirdim ki, yazılar ağ olsun və fon olmasın da şəffaf rəngində olsun ki, bu da çox incə görsənsin. Amma belə edə bilmirdilər də belə variant oldu. İndi baxacam görüm necə qəşək olacaq. Məncə belə 4 gün kəssəm çox qızıl görsənəcək. Qızlar, İki cürə variant kəstim. Droj belə 4 günç fonudur. Və Reyhan. Baxın görün hansı daha qəşəkdir. Məncə qıraqları yumru olan daha qəşək görsənir. Necədir 4 günç olan formada. Qıraqların onda hamısını belə yumru fason edəcəm. Mənə elə ürəyimə daha yatdı. Sizcə hansı variant yaxşıdır? Droj variantı yoxsa Reyhan? Bax, işimizdə davam edək. Mən söz vermirəm ki, qıraqları qəşəng incəli formada olacaq, amma məncə pis deyil, qəşəkdir. Bu qızlar balaca tomat bankasıdır. Hələm rayonda yaşayanda bunlar xoşuma gəlmişdi, amma qapaqları qırmızı idi və yavaş-yavaş qapaqların ağ rəngində dəyişdirdim. Sonra burada köçəndə dedim ki, istəyərim ki, ədvələrim bu bankada olsun. Çünki çox qəşəngdirlər, şirindirlər, vərəklərdə şəhərin rəngi işi şəffafdır. İndi başqaları da davam edək. One, two, three, four.
belə şirin banklar da var lobyalarla. Bunların da kapakları kırmızıdır. Bunları da indi değiştireceğim. Ya, və yazılarını da yapıştıracağım. Uca xeylik etmişəm. Bəziləri qalıb. Bir çıxlı bankam da var. Zəfərəndir. Buna da bir yeni kapak lazımdır. Sadəcə getib alanda bunu götürəcəm ki, bilim hansı razmerdədir kapağı. Çox şirindir.